Peyğəmbərimiz sallallahu aleyhi və səlləm uşaqlarla öz səviyyələrinə uyğun olaraq davranardı. Bu faktdır ki, 6 yaşlı bir uşaq 3, 10 və 12 yaşlı uşaqdan bir çox şeydə fərqlənir. Və Peyğəmbərimiz sallallahu aleyhi və səlləm də bunu çox yaxşı bilirdi. Və bu mövzu ilə əlaqəli bir nümunəyə baxmaqda fayda vardır. Bədr döyüşündən əvvəl müsəlmanlar müşriklərin sayını bilmək istəyirdilər. Ona görə də onlar müşriklər tərəfdən çoban olan, eyni zamanda da ərzağın qayğısına qalan bir uşağı qaçırdılar. Beləcə döyüşdə iştirak edəcək müşriklərin sayını ondan öyrənmək istəyirdilər. Asan olsun deyə onlar tərəfdən bir uşağı, gənc bir oğlanı qaçırdılar və onunla danışmağa başladılar. Onlar neçə nəfərdirlər, orduda neçə adam var deyə soruşdular. Mən bilmirəm, mən bilmirəm deyib dururdu uşaq. Birdən Peyğəmbərimiz sallallahu aleyhi və səlləm uşağı gördü və sahabələrindən soruşdu ki, nəyi öyrənmək istəyirsiniz? Sahabələri dedilər, ya Rasulullah, biz döyüşdə iştirak edəcək müşriklərin sayını öyrənmək istəyirik. Rasulullah isə dedi, yaxşı, mən onunla danışacağım. Və daha sonra uşağa yaxınlaşaraq ona fərqli bir sual verdi. Çünki sahabələr uşaqdan birbaşa olaraq çətin bir sual soruşurdu. Bir uşaq yüzlərlə insanı necə ayırt edə bilərdi axı? O uşağa dedi, onlar gündə neçə dəvə kəsirlər, neçə dəvə kəsib yeyirlər? Bu sualın ardıca sahabələr maraqla Peyğəmbərə baxdı. Çünki onlar müşriklərin sayı haqqında düşünürdülər. Onların sayını öyrənməyə çalışırdılar. Lakin Peyğəmbərimiz sallallahu aleyhi və səlləm fərqli sual vermişdi. Gündə neçə dəvə kəsirlər? Uşaq isə təbii olaraq rahatlıqla bu suala cavab verdi. Bir gün 9, bir gün 10 dəvə. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm isə dərhal dedi. Onlar təxminən 900 min nəfərdilər. Çünki hər bir dəvə əti təxminən 100 nəfəri doyururdu. Beləcə Peyğəmbərimiz uşaqdan cavabı alır, ancaq fərqli bir sualın üzərindən. Bu, sorğu-sual edilmənin gözəl bir üsulu idi. Dəvələr böyük olduqlarından onları saymaq uşaqlar üçün asandı. Həmçinin onlar az olduqlarına görə də saymaq asandı. Onlar ya 9 ya da 10-durlar. Yüzlərlə deyirlər ki, saymaq çətin olsun. Yaxud qarışqa kimi xırda da deyirlər. Ona görə də uşaqlardan sual soruşarkən, uşağın yaşına və halına görə onları incitmədən sual vermək lazımdır ki, doğru cavabı da ala biləsiniz. Bu, həqiqətən çox önəmlidir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.